Ötən həftələr ərzində Amerikanın 60 ermənipərəst kongresmeninin Bakıya sanksiyaların tətbiqi çağırışları, həmçinin onlara dəstək verən Human Rights Watch və Freedom House kimi təşkilatların qarayaxma kampaniyaları, bir sıra media orqanlarında il ərzində dərc olunan onlarla əsassız və saxta məlumatlarla dolu sifarişli məqalələr Azərbaycana olan qərəzli yanaşmanı bir daha sübuta yetirir. Bu cür qarayaxma kampaniyalarına qarşı biz daha fəal, daha proaktiv şəkildə reallığı, yəni bizim reallıq təhrif edilir və bu təhrif edilməyə qarşı mübarizə bizim hamımızın işidir. Ancaq beyin mərkəzlərində yox, istənilən Azərbaycan vətəndaşının həm sosial mediada, həm ümumiyyətlə kütləvi informasiya vasitələrində biz fəal şəkildə ən azı bu məlumatları çatdırmalıyıq ki, bu ölkədəki vəziyyət, yəni orada bizim haqqımızda yazılan, təhrif edilmiş reallıqlardan fərqlidir və bu mənada biz, mən inanıram ki, bu istiqamətdə öz fəaliyyətimizi daha da artıracağıq. Dezinformasiyalar yayaraq xaricdə ictimai rəyi çaşdırmağa çalışanlara cavab olaraq Azərbaycana etimad göstərən bir çox ölkələr və təşkilatlar iqlim dəyişiklikləri probleminin həlli istiqamətində əməkdaşlığı vacib hesab edir, COP məsələsində Azərbaycanın irəli sürdüyü pozitiv gündəmi dəstəkləyirlər. Qeyd edək ki, COP29-la bağlı parlament səviyyəsində də işlər görülür. Bu istiqamətdə Milli Məclislə dünyanın ən böyük parlament təşkilatı sayılan parlamentlər arası ittifaq arasında mühüm əməkdaşlıq mövcuddur ki, Bakıda keçiriləcək bu mötəbər tədbirlə bağlı parlament konfransının reallaşdırılması da nəzərdə tutulur. Təşkilata üzv olan ölkələr isə COP29-u parlamentarilər arasında fikir mübadiləsi aparmağa və iqlim dəyişikliyi ilə mübarizədə yeni ideyalarla çıxış etməyə töhfə verəcək mühüm platforma kimi dəyərləndirirlər. COP29 çərçivəsində tarixdə ilk dəfə rəqəmsallaşma gününün keçirilməsi təşəbbüsü də parlamentlər arası ittifaq tərəfindən yüksək dəyərləndirilir. Bugünkü iqtisadi inkişafın kökündə dayanan əsas məsələ elm, texnologiya və innovasiyalar. Və bunlar arasında olan qarşılıqlı mübadilə və eyni zamanda qlobal səviyyədə onun ötürülməsi, əlçatanlığının təmin olunmasıdır. Rəqəmsal inkişafla bağlı məsələ isə hazırda qlobal çağırışlardan irəli gələn bir məsələdir və təbii ki, bu həmin beynəlxalq auditoriyanın diqqətini cəlb elədi və bundan sonra müraciət edən nümayəndə heyətlərinin tədbirdə iştirakla bağlı sayında da artım hiss olunur. Bugün ətraf mühitə ən çox zərər vuran Avropa ölkələrinin, eləcə də son illər anti-Azərbaycan siyasəti yürüdən Fransanın dünyanın bütün qitələri üçün vacib sayılan 60 qərarı və ən əsası iqlim maliyyəsi ilə bağlı ilk dəfə əsaslı bir sənədin qəbulunun gözlənildiyi COP29-un paytaxtımızda keçirilməsini dəstəkləməməsi həmin dövlətlərin planetimizin qorunmasındakı laqeydliyinin göstəricisidir. Buna cavab olaraq Azərbaycan dövləti COP29-a sədirliyini ambisiyalı planları reallaşdırmaqla sürdürmək istəyir. Bu planlar isə Paris sazişinin bütün şərtləri üzrə kritik irəliləyişləri təmin edəcək. Aysel Abbasova, Çingiz Qəniyev, Nicat Qasımov, Həftə.